Salam hörmətli kanalı izləyiciləri. Bugün sizə Novxanıda, aparat bağlarında, yoldan bir ardasa 150 metre içəridə, 5 sotda bir bağ evinə sizi tanış etmək istəyirəm. Həyətə girəndə sağda gözəl futbol həm basketbol meydançası inşa olunub. Kanalımıza abunə olun ki, yeni videolarımızdan xəbərdar ola biləsiniz. Ev özü 2 mərtəbəlidir. Həyətə daxil olanda bax belə bir gözəl naves. Həyətin bir hissəsində də yəni məşq eləmək üçün müəyyən aletler ve eşyalar var. Keyfiyyətli elektrik dərvazası var. İndi hal-hazırda qış aydı. Yaz ayına az qalıb. Bağı bağçası çox gözəl olur. İnşallah kimə qismət olsa ve onu canlı yaşaya bilər. İndi isə futbol meydançamıza daxil olaq. Ve onu da deyim ki, her tarafdan set qalanıb, hündürlüyü 6 metredir. Yəni topun meydandan kənara çıxmaq şansı sıfırdır. Mən inanıram ki, kim bu evi alsa, öz ailəsinə gözəl zaman keçirdəcək. İndi isə evə daxil oluruq. Evə daxil olanda burada bir sanitar qoşağı var. Burada bir sauna. Təzə bir vəziyyətdədir. Bura mətbəx studio kimi dizayn edilə bilər. Buradan da biz keçirik hovuza. Bağın ən gözəl bir məkanlarından biri də bu baseyndir. Baseyn görürsünüz, qıraqları hamısı keyfiyyətli mozaikadan istifadə olunub. Sizə onu da deyim ki, buranı qışda da İstifadə eləmiyorlar çünkü su qızdırıcısı var. Hatta buranı il boyu kiraya vermek çok perspektivlidir. O da demek istedim ki, bu qiyməti hal-hazırda Novxanıda bu eve rəqib olan əmlak yoxdur. İndi isə qalxırıq ikinci mərtəbəyə. Qalxan kimi sağda bir yaşayış otağı var. Bu otaqdan eyvana daxil oluruq. Buradan gözəl mənzərə açılır. Thank you.
Bu ikinci yaşayış otağıdır. Bir yataq otağıdır burada yerləşir. Bu isə ikinci mərtəbənin ən iri yaşayış otağıdır. Buradan da gördüyünüz kimi eyvana çıxış var. Burada isə həyətdə daha bir sanitar qovşağı var. Deməli, bu bağın qiyməti ilkin olaraq 165 min manat təklif olunur. Real alıcıya endirim olunacaq. Videonun sonuna kimi izlədiyiniz üçün təşəkkür edirəm.